Обрисим ga. İse stop aralıdır, biraz yakın bu. Bunu? Aha. Löfen de güzeldi. Löfen, löfen. Yakşı değil mi? Aha. Yakşı, yakşı, yakşı. Yakşı. Saçmalık her şey burası. Tutar tutar tutar. Amerikan üzüm yakışıdı. Biraz saçımıma bir eder geldim. Nerede? Thank you.
onlara sıçanda yüreğim bile titriyordu. O ayaklar altında taplandıkça ona karşı duygularım daha da çoğaldı. Bu oyun büyük bir faciadan haber verirdi. Herden üstü özüme deyirdim, akın bunların bana ne dâhli? Özüm de başarırdım. Gidende kadın aparır, gelende kadın getirir. Mesela niye aparmadı? Demeli o tek gitmeyin. Məlum həqiqət təkrarlama. Ağrısı yandırıp yatar seni. İndi mən ne edeyim? Mən hamileyim. O sənə istədiyin qədər pul verəcək. Səni incik salmayacaq. Amma səninlə evlənməyəcək işdə. Niyə belə deyirsiniz? Bəlkə evləndi. Təcrübəmin dili danışır səninlə, Səş. Çox mu gör? Mənim kimi qız var. Saçının sayı qədər. Stop, sahnədə. Bugün üç vəyətdir, nə darım bilirəm, sabah-sabahım bilirəm, bu parçamı da alın edəyək. Çox sağ olun, təhlükə edin. Yaxşı.
Yaşlı. Thank you.